Xəbərə keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Milli Televiziya və Radio Şurasının qərarı ilə ATV-də yayımlanan Bizimlə Sən verilişinin yayımının bir günlük dayandırılması barədə telekanal açıqlama yayıb. Telekanalın icraçı direktoru İsmail Həsənov Müsavat.com-a açıqlamasında qurumun iradlarının nəzərə alınacağını bildirib. Verilişin dayandırılması və ATV kanalının qaydaları pozduğu haqqında mətin Milli Televiziya və Radio Şurasının qərar qanunları çərçivəsində yerinə yetirilib. Biz qanunun tələblərini yerinə yetirəcəyik. Bu halların bir daha baş verməməsi üçün kanal rəhbərliyi tərəfindən kollektiv qarşısında tələblər qoyulacaq. Qeyd edək ki, Zaur Baxşəliyevin aparıcılıq etdiyi Bizimlə Sən verilişi 22 aprel tarixində yenidən efirdə yayımlanacaq.